Bəli, çoxlarının sevimlisi və hər zaman olduğu kimi görünən Zaur Kamalın rəqibi yoxdur və o heç kimi özünə rəqib görmür. Əziz tamaşaçılar, həftə içi 5 gün, axşam saat 18:25-də yayımlanan 5-də 5 proqramını qaçırmayın. Dünyanın dörd bir yanında konsert verən opera səhnəmizin divaları Fidan və Xuraman Qasımova bacılar bu günlərdə Almanya səfərindən qayıdıblar. Starlife-də sənətkarlara görüşüb onların təəssüratlarını xəbər aldı. Opera səhnəmizin divaları Fidan və Xuraman Qasımovalar bu günlərdə Almaniyadakı konsertlərindən qayıdıblar. Biz də sənətkarlarla görüşməyi, onların təəssüratlarını öyrənməyi özümüzə borc bildik. Şumun adına konsert salonunda biz ilk dəfə oxuyuruq. Çox gözəl akustikası var. Dinləyicilər çox diqqətlə bizi dinləyirdilər, alqışlayırdılar. Uzun zamandır biz Almaniyada çıxış etməmişdik. Ondan öncə, illər öncə biz əlbəttə Avropanın bir çox şəhərlərində, eyni zamanda Almaniyanın da bir neçə şəhərində çıxış eləmişdik. İlk adlarımızı çəkəndə publika ayaq üstə qalxdı, çox gözəl bizi qarşıladılar. Yəni, belə həyəcanlandıq əlbəttə. Ki və əfəl ruhiyyəmiz çox gözəl idi. Bizi başqa şəhərlərə də çağırdılar. Frankfurt şəhərinə, Berlinə. Yəni, bir neçə konsertimiz ilə gələcəkdə olacaq. Maraq yüksəlir. Ümumiyyətlə, Azərbaycanın mədəniyyətinə, Azərbaycanın özünə, yəni ölkəmizə böyük bir maraq var. Hətta notaları da bizdən istəyirlər. Bu qədər bizim musiqi cəlb edir. Biz Fidan xanımla Avropa dinləyicilərinə, Alman dinləyicilərinə belə əsərlər təqdim elədik ki, onlar da bilsinlər Azərbaycanda yəni musiqi sənəti, ifaçılıq sənəti nə səviyyədədir. Sənətkarlar konsertin son mahnısını bizim Xəzər ailəsinin sevilən üzvü, hazırda Almaniyada müalicə alan əziz teleaparacımız Hacı Nuran Hüseynova həsr eləyiblər. Biz onu oğlumuz qədər sevirik, o bizim balamızdır. O qədər onu orada Almaniyada istəyirlər bir insan kimi, ürəyi geniş insandır. O bir neçə ildir ki, bu şəhərdə yaşayır, çünki səhətində problemlər var. Bu zalda onun həkimləri varsa, onlara təşəkkür etmək istərdim. Heydər Əliyev adını daşıyan fond və onun prezidenti Mehriban xanım Əliyeva dəstək olub. Fondun vitse prezidenti Leyla xanım Əliyeva ona Hacı Nurana dəstək olub və onlara da biz ziyalılar adından təşəkkürümüzü bildirmək istərdim. O öz xəstəliyini belə yaddan çıxardır. Azərbaycandan görkəmli insanlar, görkəmli müğənnilər gələndə. Demək olar ki, ona həmişə ürək-dirək verməyə çalışırıq. Dünyanın dörd bir yanını gəzən bacılar üçün yerli dinləyicilər çox darıxıb. Bakıda konsert nə vaxt olacaq? Artıq yeni ildə sonra. Bizim dinləyicilər də hər dəfə müraciət edirlər. Təzə bir konsertlə və yaxud bizə darıxmışıq, haçan çıxacaqsınız. Yəni, bizə ehtiyac varsa, maraq varsa, onda biz hazırıq və biz xoşbaxtıq. Opera sənətinin zirvəsini fəth eləyən Fidan xanım və Xuraman xanımın tələbələri də var. Amma onlar sabahın Fidan və Xuramanı ola biləcəklərmi? Zaman göstərəcək, gələcək göstərəcək. Bəlkə də bizdən yaxşı oldular, bizdən daha gözəl oldular onlar. Heç bir adam təkrar olunmur, heç bir adam. Baxmayaraq ki, biz Fidan xanımla doğma bacıyıq, yenə də seçilirik bir-birimizdən, bir-birimizi tamamlayaraq seçilirik. Tək ki, onlar yəni, doğrultusunlar bizim əməyimizi. Bir gözəl müğənni, gənc müğənni, gözəl müğənni yetişdirmək
asan görsə də əslində belə deyil. Mən oxumaq istəyirəm bir, amma mən oxumağı bacarıram. Bu tamamilə başqa bir şey. Daim qastrol səfərlərində olan sənətkarlar çox təvazökardılar ki, gördükləri işləri, verdikləri konsertləri ilə media önündə öyünmürlər. Çünki biz özümüz sizə müraciət eləsək, demək, bizə maraq yoxdur. Onun üçün hətta maraq da olmasa, biz özümüzü heç vaxtı reklam etməyə çalışmırıq. Vacib odur ki, öz səviyyəmizi saxlayaq. Hər dəfə yeni olaq, hər dəfə maraqlı olaq odur. Əslində bizim istəyimiz. Maraqlı bir məqam da diqqətimizi çəkdi. Gözəl xanımların evlərinin divarları fotoşəkillərlə zəngindi. Şəkil bir xatirədir, bir andı. Ona baxarkən o gün yada düşür, o insan yada düşür. Baxın, çox gözəl tarixi insanlar bizlə tanış olublar, biz də onlarla. Bu bir kiçik həyatdır. Bizim olan ömrümüzdə hadisələrdir. Hər şəkili anlatmaq olar, danışmaq bir balaca tarixdir. Yəni, bunları önümüzdə görəndə biz başa düşürük, hiss edirik ki, nə qədər biz çalışmışıq və maraqla yaşamışıq bu həyatı. Söhbətimizin sonunda isə sənətkarlar konsert təşkilatçılarına təşəkkürlərini bildirdilər. Mədəniyyət və Turizm Nazirliyinə, şəxsən Əbülfəz müəllimə, Fidan xanım və mən təşəkkürümüzü bildiririk. Alman-Azərbaycan cəmiyyəti ki, Emil Həsənova. Onlar qısa zamanda böyük bir təbliğat apardılar. Təbliğatdan çox şey asıldı və konsert səviyyəli keçdi. Bax belə, opera səhnəmizin əvəz olunmaz divaları ilə söhbətimiz də burada yekunlaşdı. Gözəl sənətkarlarımıza daim səhnədə olmağı, könüllər fətələməyi arzulayırıq və səbirsizliklə Bakı konsertlərini gözləyirik. Öz rəqsi və aktorluq qabiliyyəti ilə bütün Hindistanı özünə valeh edən Aksan Rəsulovaya yeni titul verdilər. Kim verdi? Hansı titul verildi? İndi biləcəksiniz. Aksan Rəsulovadan maraqlı açıqlama. Ərə gedə bilmərəm. Sizə deyin ki, mən gəldim. Biz səni çox sevirik. Güləndə gülürəm, ağlayanda ağlayıram. Stop! Rəqqası Aksana Rəsulova ilə harada niyə görüşdüyümüzü elə gözəl xanım özü desin. Divali bayramıdır Hindistanların və hətta bu günləri mənim o qalibiyyətimə görə Hind səfirliyi və Hindistan Asosiasiyası Azərbaycanda mənim üçün belə bir təqdimat hazırlayırlar. Mənə burada bir yarım saatlik proqram ayır ediblər ki, məhz mənim üçün.